Bizimkilərin bu dəfəki qonağı hərkəsin Rəmiş kimi tanıdığı tanınmış gitara ifaçısı Rafiq Hüseynovdur. Əllinci ildə mən musiqi məktəbinə aparıb qoyublar məni. Heç orada da belə oxumamışam elə. Amma yaxşı tar çalmağıma görə məni ikinci sinifə götürüblər. 6 yaşında. Birbaşa hətta. 6 yaşında. Sonra 57-ci, 58-ci ildə orta musiqi məktəbi Ağdamda açıldı. Orada oxudum. 62-ci ildə də qutardım. Qutardım ki, yenə elə qiymətimiz adımı elə belə avtomatik yazıblar. Dərsə getmirdim mən. Nə o notunun uşaqları çalırdılar. Oramız Quliyevzad var, onlar məndən çox balacadır. Onlar birinci kursda oxuyanda mən 4-də oxuyurdum. Not, müəllim notu çalırdı, mənim yadımda qalırdı, mənim aparatım. Dövlət imtihanını mən əzbəri Rigoletto Fantaziya çalmışam, Monti. Bu ən çətin şeydir. Sonra Faust operasından bir çətin vals var, onu çalmışam. Belə. Buna bir Allah vergisi demək olar. Nə bilim mən Allah vergisi, valla. Mən elə uşaq vaxtından mən məktəbə gələndə o tar çalanlar yığışardı, oxuyanlar tarı verərdilər, bir müqamat biraz gəzişirdim. 5 yazırdılar, çıxıb gedirdim belə. Əsgərliyən getdim gələndən sonra. Ağdamda bir gün gəzirdim, dedilər kino çəkirlər. Nəysə məni tapdılar. Orada kino çəkənlər gəldi. Biz də hərdən tar çalırdıq, qulaq asırdı uşaqlar. Orada birinin xoşu gəlib, gedib oxuyan İslama deyib ki, bir də Ağdamda tar çalan olar, Rəmiş adını. Yarım saat çalaxo çalır, nə bilim nəyini, nə, tarda da o nəvaz çalmaq çox çətindir. Nəysə bir gün xəbər adam gəldi ki, bəs İslam Rızayev səni görmək istəyir. Dedim, gəlsin. Gəlsin, yox, mən gəldim Bakıya. Mənim mamamın nənəsi gəlir, Nevə xala, hamısı Bakıda olurlar. Nəsə gəldim Bakıya, o İslam oxuyan mən apardı Əhməd Başxanov ilə. O günün sabahsı günü də, dördüncü günüdür məşq. Dedi, oğul, sabah məşqə gəl. Onun tarı solaxaydı. Mən onların evində piyano var, onu çaldım, qulaq astı. Şur dedi çaldım, Humayun dedi, nə muğam dedi, hərəsindən bir qusoq çaldım. Dedi, sabahları bizim ansambldə, elə sabahsı günü də xaric səgah çaldı ansambl, solo hissəsini mən çaldım. Bu 66-cı ildə olub. O gündən o ansambldə, sonra Gülər Əliyeva Danılız ansamblini yaradanmaq istəyəndə, o vaxt Leyla Şəripova vardı, oxuyan o idi. Onun da quruculuğunda mən olmuşam. Sonra baba müəllim, baba Salahov rəhmətli, orkestrin konsert meysteri idi. Bu Vəli Avtandizad, biz bir yerdə toylara gedərdik. Baba müəllim də məni götürdü, apardı. O vaxtı xalq çalğı alətlər ansamblinə gitara qoymazdılar. Gördüm, gitara mümkün deyil, Əhməd müəllimin ansamblindən uzaqlaşdım mən. Elə baba müəllimin ansambli ilə nə bilim, rübabəni yazdıq, Şövkəti yazdıq. O Şövkətlə İslam oxutar oxuyur, onun tarını mən çalmışam. Sonra Ağabala Abdullayev vardı, onun oğlu vardı Zöhrəb. Zabıl Səgah radioda yazırdıq, o yazını da mən çalmışam. Sonra Fikrət Əmirovun filmi var, Şur. Orada da rayal mən çalmışam. Thank you.
Rəmiş adı hardan qaynaqlanır? Uşaq vaxtından olub. Mənim mamamın bir əmisi vardı, rəhmətə gedib, Yunus kişi. O tar çala bilirdi, yaxşı tar çala bilmirdi. Mənim mamam Asetiyada böyüyüblər olar. O vaxt Arjenikezli şəhər olub orada. Sonra mamam yetim olub gəlib, nənəsi saxlayıb burada. Və o mamamın babası baba deyirdik. Onun tarı vardı, yaxşı tar çalmırdı amma Qurban Pirimov həmişə Şuşaya gedəndə biz Koca nənəmin o da qardaşıdır Qurban Pirimov. Həmişədən tarının bir simini sındırırdım. Qışqırırdı üstümə, Allah rəhmət eləsin ölənlərinizə. Mənim beyin aparatımın tarla məşğul olmağının səbəbkarı o rəhmətli kişi idi. Yaxşı limon da saxlayırdı. Həz Avrora siqaret çəkirdi, hərdən siqaretini doğruyub çəkirdim. Sonra mənim dədəm rəhmətli gördü ki, mən siqaret də çəkirəm. Qorxudan çıxdım aradan, getdim, Bakıda yaşamağa başladım. Ondan da ansambldə də qaldım orada. Yoxsa Bakı ilə aram yoxdur o vaxt. Belə. Yaxşı, bir məsələni də istərdim qeyd eləyəsiniz. İnsanlarda Rəmiş ən çox nəyə fikir verir, diqqət edir, nəyə üstünlük verir, insan xarakteri? Namusa, qeyrətə, kişiliyə. Tamahkirliyə yox. Mən başımdan milyon səfərlər, o evreylər Moskvada səfiblər, 50 min, 30 min, 100 min. Mən heç o pula baxmamışam da. Gəlib oturub ondan orada çay içmişəm. Yəni insan pula həris olmamalıdır deyirsiniz. Pulsuz yaşamaq mümkün deyil. İnsanların yaşamağının əsas səbəbkarı puldur da. Amma onu da kişi kimi qazanarsan da. Başqasının pulunu uğrayıb, əzi muzikantlar. Tuvalet edirsən, görürsən, belə baxan kimi elə belə eləyirlər. Bu işləri kişilik saymıram mən. Ömründə də yaxşı sənətkar pis adam ola bilməz. Deyirəm, Allah bunların gözün puldan doydursa, bu bəziləri var. Onlar yaxşı insandırlar. Çünki böyük sənətkar pis adam ola bilməz heç vaxt. Çünki tamahları böyük olur çox insanların. Tamahı olmayan insanların ömrü də uzun olur. Görürsən, 68 yaşım var, tırk kimiyəm hələ. Saçım da yönünə ağarmayıb. Mən Kraskaza durmamışam hələ, görürsən ağarmayıb. Rəmiş həm də dostluğa sədaqətli insandır. Mən dostluğa sədaqətli olmasam deyib Kəlbəcərli qardaşın evində nə gəzirdim. O da mənə qarşı gör nə qədər sədaqətli ki, o da deyib, sənə elə bir gitara düzəldəcəm ki, o dünyada heç kimdə olmasın. Görək deyir, düzətmişəm. Görək indi hələ nə vaxt çıxardacaq üzə, onu da Allah bilir. Mən bir dəfə sizin bir verilişə qulaq asmışdım ki, sizin deyirdiniz ki, mənim özümün şəxsi gitaram olmayıb, yəni öz ürəyimcə. Bəli, olmayıb. Amma mənə belə gəlir ki, bunu siz özünüz şəxsən mənə sifariş vermişsiniz. Əgər bunu sən özün, Asım müəllim, yaratmışsansa, ona bütün millətimizin xoşu gəlməlidir. İnşallah, indi yəqin ki, xoşumuza gəlməsə də təvəkkülü olaraq. Gözəldir, çox gözəldir, Asım müəllim. Bu, Rəmiş müəllim, sizin özünüzün dediyiniz kimi, yəni Gülü xanımın burada sifarişdə də, yəni deyib olsun ki, Ay Gülü, gəl gör nə yaradıb Asım əlliyim. Bu gitara, bu təmiz Hindistan sədəfidir, bunun qıraqları. Görürsünüz, hamısı sədəflərdir, yəni dəyişkən ışıq düşdükcə bunlar dəyişir. Burada yuxarı tərəfdə Rəmiş yazmışam. Sağ ol, sağ ol Asım əlliyim. Heç kim oxuya bilməz onu, adı var. Bu Rəmişə məxsus bir gitaradır, yəni bunun içində özəllikləri də var. Bunun içində 3 dənə Yəni, səs sistemi yerləşdirilibdir. Bu, burada Rəmiş müəllimin özü də heç kəsə demədən özü öz exosunu tənzimləyə bilər. Oktava səslər quraşdıra bilər. Bir də uzadıcı səs təmirləri var. Yəni, bunların hamısı sadə, asan elə yerləşdirilibdir ki, yəni Rəmiş müəllim də kənardan kimisə müdaxiləsi olmadan özünün istədiyi təmiri, istədiyi effekti ala bilər. Sağ ol, Asım müəllim. Xarici videoda indi bilmirəm, Rəmiş müəllimin xoşuna gələr. Çox gözəldir. Çox gözəldir. Əlləriniz ağrımasın. İşləmə də polietilen işləmədi, yəni şüşə çəkilmiş bunun üzrə. Sağ ol, Asım müəllim. Allah sizə uzun ömür versin, gözləriniz işıqlı olsun həmişə. Çox sağ ol. Mən Xan Şunski ilə də toylarda olmuşam. Əslində, Yağub Məmmədov, eşitim səndə. Bəli. Yağub onun bütün bərdədir, ağdamdır. Nə bilim mən, Azərbaycanın, Qarabağın hər tozqasında toylar rahat olub mənə üçün çalmaq. Bərdədə bir Yunus vardı rəhmətli, Məmməd Hüseyin oğlu, 10 toyunu çalmışıq. Sonra Mütəalif Zilinin qardaşıdır rəhmətli, Zilinin, Xosunun, hamısının toyunu mən çalmışam. Yağubuna.
Bakılar Yağub deyir. Bakıda, Nardaranda, Məştağada, Bilgəhdə, nə bilim mən, Hökməlidə, Yağubla, oradan biz olan toylarda 25-30 oxuyan olardı. Amma itok axırını Yağubla mən vururdum. Bu belə böyük sənətkar hələ yer kürrəsində heç bir Azərbaycanlı musiqini sevən insan görməyib. Yağub oxuyanda biri var ki, belə əl vurasan deyəsən, Aycan bir də var, cəmaat başına döyürdü, vay eləyirdi. O nə tər o boğazlar, nə tər gəlirdi. Bəs indiki oxuyanlar necə? İndiki o vaxtı mən, məsələn, bu alim çox böyük sənətkardır, onunla həmişə qulaq sardıq, elə Bakı kəndlərində də. Nə bilim, axır vaxt hərəsi bir dənə fəstahı ilə çıxıb ortalığa. Alim yenə gözəl sənətkardır. İndi kimdən danışım, məsələn, kim qalıb ki, hamısı gedib. Yaxşı oxuyanlardan, məsələn, mənim xoşum gələn oxuyanlardan, yerlilərim mənim fəxr eləyirəm həmişə. Məsələn, Məhsum qardaşımızdır, Cabir qardaşımızdır. Bunlar gözəl sənətkarlardır və mənim dostlarımdır. Bunlar var. Sonra bir Babək var. Gözəl sənətkardır və dostumuzdur. Yox, çox da oxuyanlar. Bir dənə də var ehtiram, ondan da xoşum gəlir. Yaxşı, Şirin boğazı əlimdədir. Çox adam var oxuyanda Zəngülası artıq çıxır. Ona görə boğaz əldə olmasa, o Zəngüla yerində gəlmir. Yaxşı, maşında gedərkən kimlərə qulaq asırsınız? Maşında gedəndə İranda bir skripka çalan ya haqqı var. Məndə onun diskləridir açığı. Humeyra İranda ona qulaq asıram. İrəc qulaq asıram. Yenə Yağub qulaq asıram. Hərəsi birdir. Məsələn, bizim oxuyanlar Akif İslamzadə bir mahnısına qulaq asıram. Niyamətdinin bir mahnısına qulaq asıram. Hamısına yox ha, bir mahnısına. Və bu gənclərin Şövkətin Dağlar mahnısına qulaq asıram. Zeynəbin bütün mahnılarına qulaq asıram. Çünki onun 90%-ını özüm ifa çalmışam. Surət nə bilim, çoxdur. Sənətkarlar, kim yaxşı sənətkardırsa mən də sənin kimi qulaq asıram da. Çox gözəl. Bəs Rəmişi, indiki cavanlardan gələcəkdə kimlər sənətkar olacaq sizcə? Hansı instrumentdən danışırsan? Yox, instrumenti demirəm, oxuyanlardan deyirəm. Oxuyanlardan, məsələn, hansının tamahı böyük olmasa, səsini qorusa, məsələn, Babək gözəl olar. Babək Niftəli. Ehtiram da gözəl olar. Mənə hamısından xoş gələn Cabirdir, Məsumdur. Niyə? Ona görə yox ki, mənim yerlərimdir. Ona görə ki, onlar Ağdamda böyüyüblər. Ağdamın suyu ilə havası onlarda böyük sənət yaradıb. Çünki onların nənəsi Layla Çalanda müqamət üstündə olub. Mənə qarşı çox diqqətlidir, çox gözəl saxlayır məni, çox gözəl şərait yaradıb. Prezidentimiz sağ olsun, qəşək üç otaqlı ev hədiyə eləyib Rəmişə.
Buranı gözəl təmir eləmişik, rahat yaşayırıq. Əvvəllər çətinliyimiz olub, evimiz olmayıb, maşında yatmışıq. İndi şükür Allaha. 3 ildir qəşəng evimiz var. Prezidentimizə Allah ömür versin, var olsun həmişə. İndi ev verib, Rəmişin canı rahat yaşayır o evdə. 6 yaşından mən Rəmişi tanıyıram. Mənim rəhmətli atam onun tar müəllimi olub. O məni bağçaya aparıb gətirib. Elə gözümü açıb mən Rəmişi görmüşəm. 78-də Rəmişlə ailə qurmuşuq. Onun birinci ailəsi olub, 74-də ailəsindən ayrılıb, 2 qızı var. 78-də mənlə ailə qurub. Rəmişin uşaqlıq illərinin necə keçdiyini biləndə, heç bir ailəyə onun kimi uşaq arzulamırsan. Çünki uşaq yaşlarından pis vərdişlərə yiyələnib. Özünün dediyinə görə, olduqca dəcəl, dəymə düşər uşaq olub. 10 illik məktəbi cəmi 6 sinif oxuyan Rəmişin uşaqlığı ancaq davalarla keçib. Gitara ifaçılarından kimlər, belə deyək, gitara ifaçılarından, sənətkar kimi, kimləri beğenir? Mənə hərdən o cürüyə çağırırlar. Evet. Çala bilməyənləri də çağırırlar, çalanları da çağırırlar. Məsələn, elə də axşam Rafiq ildəydim, Bərdəli Rafiq var. Yaxşılar çalan, həm də yaxşı gitara çalandı. Çünki o uşaq vaxtından elə mənim tərbiyəmlə böyüyüb. Musiqi tərbiyəmlə böyüyüb. O bu tərbiyələrə qoymamışam, amma musiqi tərbiyəmlə böyüyüb. Yaxşı onu görürəm mən, ayrısın. Çoxsu Bakıda gəlib Şəkil rayonlardan gəlmək. Diski yayırlar, Şəkil yayırlar. Onlardan sənətkar olmaz. O bir yerdə oraya dırır, musiqi çalanlar. Musiqi çalanda adamın tükləri biz qalxmalıdır. Axşam Rafiq ildə bir səcə çaldım, gördüm özümü də doluxmuşam. Rəmişin həyatda nədənsə peşmançılıq çəkdiyi olur ümumiyyətlə? Mən peşmançılığım bir dənə budur ki, uşaq vaxtı, cavan vaxtı, biraz öz orqanizmamı incitmişəm. Peşmançılığım bir dənə budur ki, hərdən ora buram ağlayır, o da o soyuqda, burada bədənimi keyidib dünyanı fırlanmışam. Bir dənə bu olub, mənim ayrıb, mənim peşmançılığım olacaq. Zaman yani gerek eləmiyoruz, deyirsiniz ki, özünüz olmalı. Bəzi hərəkətləri yani eləməsən, mən idmançı olmuşam, özdə mənim ürəyim hələ bu dəqiqə də top kimidir. Dünənlər Bərdədə yoxlayıb o Rafiqin qudası. Deyir 20 yaşın, 15 yaşında oğlan ürəyi kimidir. İndi hələ bir nəfər həkim var, Rəşad həkim. Deyir, bəlkə də bir 150-200 il sən yaşayardın, əgər biraz özünü qorusaydın, elə indi də qoruyuram özümü. Cürü gələndən bəri elə nətəri dava dərmanlarımı eləyirsən ki, ağrılarımız, adımız hamısı gedib. Rəmişin həyatda qazandıqları çox olub, yoxsa itirdikləri? Mənim bütün qazandıqlarım, bax, 9 milyon, hələ İranda da bir 35 milyon. Bu alqışlardır da, bundan artıq nə qazancı ola bilər dünyada? Yəni itirdiyiniz hara azalır, gedirəm, onun müqabilində itirdikləriniz azalır. Bu maşınla xodib gedirəm, orada qaylar nədir orada yanında, millət nədir, hamı deyir, can qadan alam, o deyir, qurban olum. Bundan böyük var dövlət nə ola bilər? Oğlan var, milyonu var, heç bir dənə pişik ona salam vermir. Ölülərini də meçiddən aparırlar, bastırırlar. Heç ölü yerinə də gələnlər yoxdur. Sonda tamaşaçılara Rəmiş nə arzu edərdi? Hər bir tamaşaçıya Allahdan can sağlığı arzulayıram. Qoy onların evindən həmişə musiqi səsi gəlsin. Ölüm də olmalıdır, qalım da olmalıdır. Amma arzulamıram ki, heç bir qapıda vay səsi gəlsin. Qoy həmişə toy busaq səsi gəlsin. Millətimizə, xalqımıza bunu arzulayıram. Sizə də can sağlığı arzulayıram. Çox sağ olun. Thank you.
Azərbaycanda ilk dəfə gitarada milli musiqinin ifa olunması 1968-70-ci illərə təsadüf edir. Çoxları gitarada ifa etsələr də, bu ifa yüksək səviyyədə Rəmişin adı ilə qəbul edilib. Rəmiş bu sənətin pioneridir. O, gitaranı Azərbaycanda sözün əsl mənasında sevdirə bildi.